Son döyərlər Ermənistanla Azərbaycan arasında münasibətlərin normalaşması istiqamətində Brüssel formatı çərçivəsində Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin yaxından iştirakı və ciddi cəhdləri sayəsində önəmli addımlar atılıb. Sonuncu Praqa görüşü də bu addımlardan ən əhəmiyyətli idi. Laçın Praqada Fransa prezidenti Emmanuel Macron da qəfildən peyda oldu və Fransanı da danışıqlar prosesinə pərləkmətməyə çalışdı. Ötən gün Emmanuel Macron Fransa 2 telekanalında müsahibəsində öz mövqeyini açıq şəkildə ortaya qoymuşuldu. Macron müsahibəsində Qarabağı mübahisəli ərazi Azərbaycanın 2020-ci ilin sentyabrında Ermənistanın təxribatlarına qarşı əks-həmlə əməliyyatını isə Azərbaycanın başlattığı qorxu müharibəsi adlandırıb. Fransa prezidenti Azərbaycanın öz ərazilərini işğaldan azad etməsini işğal adlandıracaq qədər sağlam mantiqə sığmayan ifadə də işlədib. Bizim üçün buğəsində yenilik olmamalıdır. Amma mən çox təəssüflücülə gədilmək istəyirəm ki, bu bu durum çox da yaxşı bir hal deyil. Ona görə ki, məs Adəir dövründə, bizim ilk cümhuriyyət qurulan dövründə belə Fransada, Parisdə Parisdə Azərbaycan xəritəsi çap olunub. Mən onu xüsusi ilə qeyd etmək istəyirəm. Bu sualınıza birbaşa cavab kimi də qəbul edə bilərsiniz. Və fransız dilində həmin xəritədə Azərbaycanın sərhədləri və Azərbaycanın bölgələri qeyd olunub. O cümlədən orada Zəngəzur, o cümlədən Göyçay. Yəni o fransız dilində, Fransa da, Parisdə çap olunan bir sənətdir. Bu gün də var və bucür bir ə, bugünkü mən də səhər buna baxdım. Ə, belə anormal və birdən-birə verilən bu intervyu çox da ə, anlayışlı deyil bizim üçün. Siz bilirsiniz ki, 44 günün müharibə vaxtında Fransa öz mövqeyini necə bildirmişdi. Siz ə, yaxşı xatırınızdadır ki, xatırınızdadır ki, bu bu məs bu aylarda mən çıxışım da olub bu barədə. Mənim elan listədəki kiçik şeyləmişəm mətbuatda da açıqlamalar vermişəm. Fransanın prezidenti atdığı bu addımlarla yalnız Ermənlərə böyük zərbə vurur. Bu zərbənin nəticəsi çox yaxşı da ə, olmaya bilər. Azərbaycan-Fransa parlamentlər arası işçi qrupunun üzvü Elnur Allahverdiyevin fikrincə 30 illik vasitəçilik dövründə ATİ-minus qrupunun həmsədri kimi Fransa Ermənistanın yanında olduğunu nümayiş etdirib və problemin Ermənistanın maraqları çərçivəsində həll edilməsi üçün əlindən gələni edib. Son proseslər isə göstərir ki, Fransa Brüssel formatını məlimsəməyə və öz əlinə keçirməyə çalışır. Azərbaycan sülhsevər ölkədir. Azərbaycan sülh ə, ə, əlini uzadır dis tir ki bu məsələ həll olusun bir dəfəlik. Özü də bu illəri məs Macronun iştiraki ilə ə, bizim cənab prezidentlə Şar Mişel iştiraki ilə və təbii ki bu dördlü deyil, amma mənim, mənim üçün, mənim fikrimcə bu dördlü deyil, bu üçlü bir görüşdü. Çünki orada Azərbaycan var, orada Şar Mişel var və orada ə, Ermənistan və Fransa bir yerdə var. Məs o son görüşdə də nəticə itibarı olaraq Mən elə qənaətə gəlmişdim ki, artıq nəisə də bu Fransa Ermənistan münasibətlərində və birbaşa Azərbaycan münasibətlərinə düzəlişlər var, amma onu gördüm ki, xeyr, mən yanılmışam, çox xeyf. Elnur Allahverdiyevin fikrincə Fransa heç bir halda Azərbaycanla Ermənistan arasında vasitəçi ola bilməz.